Salam, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Əziz çarəsevərlər, çarə efirdədir. Bugün iyunun 5-i, həftənin 3-cü günü. Həmişəki kimi sizin qonağınızıq. Dəftər qələminizi götürün, yaxın əyrəşin. Bu bir saatda çalışacağıq ki, sizlə demək, təmasda olaq və o mövzular, o mən xəstəliklər demək istəmirəm, ona görə də deyirəm ki, o çarələr ki, sizi narahat edir, o çarələr ki, sizi maraqlandırır, bax, ondan danışacağıq. Bugün verilişimizdə demək, həkim gastroenteroloq Həqiqət Abbasova iştirak edir. Xoş gəlmişsiniz, Həqiqət xanım. Və Herbaflora şirkətinin nümayəndəsi həkim Vəfa Zeynalova iştirak edir. Xoş gəlmişsiniz, Vəfa xanım. Və bir də xatırladıram ki, əziz tamaşaçılar, bizim baş sponsorumuz olan Herbaflora şirkətinin bütün məhsulları Azərbaycanın apteklərində var və bu məhsulların əksəriyyəti meyvə, tərəvəz, bitki tərkibli olan bu yığımlar, çaylar apteklərdə var. Odur ki, apteklərə girərkən Herbaflora şirkətini soruşun. Belə ki, Herbaflora şirkətinin məhsulları içərisində şəfa vitaminin adını çəkmək istəyirəm. Şəfa vitamini əvəzsiz müalicə vasitəsi olan qida əlavəsidir ki, bundan uşaqlar da, böyüklər də, hətta biznesmenlər də iştirak edə bilər, istifadə edə bilər. Belə ki, şəfa vitaminin tərkibi sütül qozun şirəsi, qarağatın şirəsi, böyürtükən şirəsi, biyan kökünün şirəsi, evkalipt, azotu, kəkliotu gözəl bir komponentlər birlikdə sintez təşkil edirlər və müalicə vasitəsi kimi insan bədəninə lazım olan mikroelementlər və vitaminlər tərkibində var. Odur ki, bədəninizi vitaminləşdirin. Belə ki, avitaminozlarda, zehni fiziki yorğunluqda, qan dövranı pozğunluqlarında, göz görmə zəifliyində, uşaqlarda fiziki inkişafdan qalma kimi problemlərdə şəfa vitamini əvəzsiz bir müalicə vasitəsidir. Bundan alıb istifadə edə bilərsiniz. Apteklərdə və fitoklublarda var. Və fitaton xınaları 1-2-3-4. 1-2-3-4. Biri rəngsiz, üçü rəngli. Rəngsiz ona görə rəngsizdir ki, yəni bundan kişilər də qoya bilər, saçlarına qoya bilər. Heç bir rəng verməyəcək. Digərləri isə 3 rəngdir. Sarıdan tutmuş, gedib çıxıb tünd qarıya qədər və bu rənglərdən istifadə edə bilərsiniz. Göbələk xəstəliyində, sebareyalarda, saç tökülməsində, dəri ləkələrində xınalar əvəzsiz bir müalicə vasitəsidir ki, bunlardan istifadə edə bilərsiniz. O ki, qaldı, əlimdə tutduğum Herbaflora jurnalına artıq bu sayı, yəni iyun sayı, köşklərdə, poçtamlarda var, ala bilərsiniz. Əgər almaqda çətinlik çəksə, 012-437-28-10 nömrəsində zəng vurmaqla demək, Herbaflora jurnalını əldə edə bilərsiniz. Belə ki, Herbaflora jurnalının içərisində bizim SMS-lərimizdən müəyyən SMS-lər ki, göndərirsiniz, onları cavablandırmağa vaxt tapmırıq, onları da cavablandırıblar, yəni Herbaflora jurnalının içərisində var. Və bir də Herbaflora şirkətinin bu jurnalı aylıq çıxır, qiyməti 2-cə manatdır və xatırladıram ki, bizim verilişimizdə gedən çox maraqlı və təkrarlanmayan reseplər də burada dərc olunur. Ona görə də məsləhət görürəm, Herbaflora jurnalını əldə eləyəsiniz. Bizim isə söhbətimiz bugün daha çox mədə-bağırsaq xəstəliklərinə, belə ki, gastroenteroloq var burada, mədə-bağırsaq xəstəliklərinə olacaq. Odur ki, SMS-lərinizi 69-74-də suallar vasitəsi ünvanlayın, çalışacaq ki, cavablandıraq. Sabah isə verilişimizdə Həsən Ağa Qəmbərov iştirak edir. Bilirsiniz ki, Tibb Universitetinin daxili xəstəliklər kafedrasının dosenti olan Həsən Ağa Qəmbərov daha çox oynaq xəstəliklərindən sabah danışacaq. Ona görə də əgər sabaha suallarınız varsa, 69-74-də SMS-lər vasitəsi ilə suallarınızı ünvanlaya bilərsiniz. Mən isə xatırladıram ki, fitoklublara gedərək, fitoklublarda Herbaflora şirkətinin məhsullarının topdan satış qiymətini ala bilərsiniz. Belə ki, ailəvi olaraq istirahət mərkəzi olan bu fitoklublar həmçinin də sizin üçün bütün çayları, bütün müalicə vasitələrini hazırlayıb da elə orada verə bilərlər. Fitoklubların nömrəsini xatırladıram 012-561-8501, 012-492-2346 və Bənövşə Yaşıl Apteklinin nömrəsi 012-492-2953-dür. Bütün bu məhsulların hamısı, bax bu 3 sadalaqlığım nömrədə var, gedin, dincəlin, sağalın. Həmçində ozonlu kokteyllər. Həqiqət xanım, adətən son zamanlar geniş yayılmış belə bir xəstəlik var ki, hamı qəbizlikdən, ən çox qəbizlikdən, bir də bağırsaq keçilməzliyindən şikayət edirlər, yoğun bağırsağın keçilməzliyindən. Mən istəyərdim, bunlar da müxtəlif səbəblərdən olur. Bəzən elə bilirlər ki, məsələn, tutaq ki, işlədici dərmanlar içməklə bunun qarşısını almaq olur. Bəziləri elə bilir ki, tutaq ki, hələ xəbəri olmadan ki, daxildə nə var, tutaq ki, müəyyən bir
qara çörəyi yeməklə, müəyyən meyvələri yeməklə və s. və cürbəcür də, yəni öz başına müəyyən müalicə eləyirlər, nəticə ala bilməyəndə yenə də şikayət eləyirlər ki, bəs məndə qəbizlik var və yaxud da ki, heç qəbizlik yoxdur, mədə bağırsaq sistemində yumşaqdır hər şey, amma bayıra gedə bilmir. Mən istəyərdim, bir qədər aydınlıq gətirəsiniz bu xəstəliklər, şübhəsiz ki, bunlarla uzun müddətli məşğul olursunuz, ona görə buyuruz. Millət, bir də bu şikayətlərlə bizə də çox müraciət olunur. Xəstələr çox vaxt bunlara parmaq arası baxırlar. Yəni, elə bilirlər ki, nəsə, niyəsə bugün yeməyi qatdı, qəbizlik olur, ya niyəsə, nə ilənsə əlaqələndirilir. Amma bilmirlər ki, onun səbəbi var. Yəni, hər bir şeyin, xəstəliyin səbəbi var. O, əsasən, onun səbəbini müalicə etdikdə, o xəstəlik daha tez sağalır. Ancaq qəbizlik uzun müddət xəstələr dərman qəbul edərək onun qarşısını almağa çalışan xəstələrdə görürsən qəbizliklər nəticəsində bağırsaqlarda artıq dəyişikliklər baş verir. Həm onun mikroflorasında, həm də bağırsağın uzanması olur. Görürsən, barmaqlıqlar əmələ gəlir, divertikullar əmələ gəlir uzun müddətli qəbiz olan xəstələrdə. Ona görə də onlar qəbizi görüb 10 gün oldu, 5 gün oldu, 1 həftə, 1 ay lap uzağa keçirsə, ucu həkimin artıq müraciət etməlidirlər. Qəbizliklərin səbəbi çoxdur. Birincisi, öd kisəsində olan dəyişikliklər, öddə olan dəyişikliklər təsir göstərir. İkinci, qidaların özü təsir göstərir. Bağırsaqda qastrit, kolit mənşəli xəstəliklər qəbizliklərə təsir göstərir. Ona görə də onun diaqnozu düzgün qoyulub, düzgün müalicə aparılmalıdır. Yəni, müalicə olmasa fəsadı çox olur xəstələr arasında. Çox sağ olun. Burada Vəfa xanım əlavəniz varsa buyuruz. Əgər yoxdursa icazə verirsiniz, mən telefonlarımızı xatırladıram ki, hörmətli tamaşaçılar, bizim telefonlarımız 510-32-79 bir nömrəmiz, 492-16-20 isə ikinci nömrəmizdir və 69-74 SMS ünvanımız da açıqdır. Buyurun, SMS-lər vasitəsilə suallarınızı ünvanlayın. Mən burada SMS-lərə baxdıqca çox müxtəlif SMS-lər var. Əsasən də keçən dəfə verilişimizə ən çox SMS-lər verilişimizdə burun, boğaz, qulaq həkimi iştirak elədiyi üçün bütün sualların demək olar ki, əksəriyyəti bundan bağlı gəlib, xüsusən də rinitlər. Məsələn, yazır ki, mən keçən dəfə də deyir, sual göndərdim, siz cavablandırdınız, mən sizə bir dəfə də yazdım, amma cavablandırmadınız, məndə allergik rinit var, qanda 35 elementdən 15-i var, məndə düyü, banan, ərik, şokolad və s. bundan sonra dalı yoxdur SMS-in. Xatırladıram ki, biz keçən dəfə xroniki rinitlər, allergik rinitlər haqqında, viruslu rinitlər haqqında danışdıq və həmən müalicə vasitələrində dedik. Sadəcə olaraq siz düşünürsünüz ki, biz sizin məhz bu SMS-i oxuyub cavablandırmalıydıq, amma biz rinitlər haqqında danışanda bunun haqqında danışırıq. Ona görə də düşünün ki, biz keçən dəfə o sualları cavablandırdıq, ona görə təkrar SMS-də həmən sualı bir də təkrar göndərmək lazım deyil. Bu həm sizin cibinizə, həm də ki vaxtınıza, bizim də vaxtımıza qənaət etməyiniz üçündür. O ki, qaldı SMS-lərin içərisində bu suallarla bağlı biz gələn həftə çalışacaq ki, həmən həkimi, burun, boğaz, qulaq həkimini, bax bu SMS-lərin hamısını həmən həkimə ünvanlayacağım. Yəni, birbaşa burun, boğaz, qulaq problemləri haqqında danışsın. Bugün isə verilişimizdə gastroenteroloji suallar məsələsi olacaq. Ona görə də çalışanaq ki, bu barədə söhbətimizi bax bu səmtədə yönəldək. Belə ki, Həqiqət xanım və Vəfa xanım çalışacaqlar ki, sizin suallarınızı cavablandırsınlar. Alo! Alo. Fikrət doktor, salam, əleyküm. Əleyküm, əsalam. Qonaqlarınızı salamlayıram sizin. Biz sizi yaxşı eşitmirik, buyuruz. Fikrət doktor, məsələ belədir ki, mənim evladımın mədəsində problem var. Problem nədir? Problem koliti var, qəbizliyi var, ondan sonra qastriti var. Qastrit var, yeni şey yaşı var. 26 yaşı var. 26 yaşı var. Bəli. İndi müalicə də olunur. Təbabətlə də müalicə eləyirəm. Siz hansı müalicə? Dərman müalicəsi də eləyirsiniz? Dərman müalicəsi də eləyirəm. Vaxtaşırı eləyirəm. Ancaq ki, biraz nervlənən kimi, bir şey olan kimi təzənən ağrılar başlayır. Ondan sonra belə də, yəni ki, irəliyiş bir şey görmürəm. Bu qəbizliyi də bunu çox narahat eləyir. Xanım, demək, daxili orqanları
Ultrasəs müayinəsindən yaxında keçirmişsiniz, yoxsa yox? Yaxında yox, ancaq keçən il keçirmişəm. Keçən il. Mən niyə görə deyirəm? Belə xəstələr adətən heç olmasa 6 aydan bir ultrasəs müayinəsindən keçməlidirlər. Mədəaltı vəzinin vəziyyətini, sonra qaraciyərin vəziyyətini, sonra daxili orqanlardan dalaq, böyrəklər və s. Bütün bunların hamısı bu qəbzlikdə iştirak edir. Ona görə də bunda, bundan keçmək məsləhətdir. Amma indi hal-hazırda Həqiqət xanım, buyurun. Mən xanımdan soruşmaq istəyərdim ki, nə şikayətlər var? Şikayət nədir indi hal-hazırda? Şikayət bilirsiniz necədir? Deyirəm, yəni medikamentozla da mən onu müalicə eləyirəm. Ondan sonra oxlarla da müalicə eləyirəm. Yəni ki, kömək olmur. İzoqası olur tez-tez, qəbizliyi olur. Aha, qıcqırma da olur, mədə qıcqırması olur. Yəni turşluğu çoxdur, turşluğun çoxluğu ilə əlaqədar. Təşəkkür edirəm, çox sağ olun. İkinci zəngi qəbul eləyək. Alo. Alo. Bəli. Salam. Əleyküm əsalam. Salamlayıram həkimlərimizi də, həmçin sizi də. Buyuruz. Mənim həkimə sualım var idi. Məndə həkim elə bil ki, qəbizliyi olur. Ancaq həftə ərzində ya 3 gündən bir dəfə bax belə böyük bayra gedə bilirik. Aha. Neçə yaşı var? 37. Yoxlanmışsınız? Yoxlatmışsınız? Xeyr. Yoxlanmaq lazımdır, xanım. Burada lazımdır, siz bağırsağda yoxlatmalısınız. Bir də UZİ-dən, aparatdan keçməlisiniz. Aydın oldu. Dəqiq diaqnoz qoyulub, macə olunmalıdır. Təşəkkür edirəm. Biz bu arada reklamlara ayrılırıq. Qısa reklam fasiləsindən sonra bir yerdə olacaq.